Azərbaycan qadını deyəndə ağlınıza nə gəlir? Azərbaycan qadını. Dadlı yemək. Bozbaş. Düşbərə, dolma, plov. Mətbəx. Ümumi mətbəx. Paltar ütləməkdir. Paltar yumaq. Ümumiyyətlə, gələ qadın ev işləri görsün. Yəni, evə baxsın. Onun işi evə baxmaq. Əsl Azərbaycan qadının missiyası? Dünyaya uşağı gətirməkdir. Bəs salam. Başqa işin. Uşağın tərbiyəsi ilə məşğul olmaqdır, uşaqlara baxmaqdır. Kişi işlə gəlir yorğun arğın. Neynəməlidir ki qadın? Kişi nədir deyə onu eləməlidir. Kişiyə qulluq eləməlidir də. Əşk, qadın nədir, işləmək nədir? Qadın gərək evdə otursun. Dadlı yemək. Bozbaş. Düşbərə. Mətbəx. Ümumi mətbəx. Paltar ütləməkdir. Paltar yumaq. Ümumiyyətlə, gələ qadın ev işləri görsün. Yəni, evə baxsın. Onun işi evə baxmaq. Əsl Azərbaycan qadının missiyası? Dünyaya uşağı gətirməkdir. Bəs salam. Başqa işdir. Uşağın tərbiyəsi ilə məşğul olmalıdır, uşaqlara baxmaqdır. Kişi işlə gəlir yorğun arğın. Neynəməlidir ki qadın? Kişi nədir deyə onu eləməlidir. Kişiyə qulluq eləməlidir. Əşk, qadın nədir, işləmək nədir? Qadın gərək evdə otursun.